Deməli bu xanım iddia edir ki, onun içində cin var. Bu xanım bizə tabe olmalıdır. İndi də aparıcı cinlə söhbət eləyir. Buyurun Zaur müəllim. Bəli, eşidirəm. Belə mədəni cin olur. Cin belə olur. Olar hərəkətsiz dayanasınız. Cin bizə niyə trip atır? Olar hərəkətsiz dayanasınız. Yox olmaz. Mən kimdən danışıram? Sizə kim lazımdır? Xanım elə danışır, elə bir onu gizli nömrədən yığıblar. 6 ildir bu xanıma işgəncə verirlər. Nə kim işgəncə? Qabları yox, yerləri sil. Montində 3 ilə yaxın bu müalicə olundu. Cin şəhəri bizdən yaxşı tanıyır. Bütün kurğundan biraz qabağa getdin, orada binanın altında görəcəksən. Verilişə ekspert də çağırıblar, amma nə eksperti də bilinmir. Mən başqa işlə məşğulam, başqa bir şeylə məşğulmuşam. Yəni bunun heç bir həkimliyə aidiyyəti Nə işlə yoxdur. Yox, demək istəmirəm. Qaqaş, yaxşı ki, taski padarıcılı saatlar var, istəmirsən. Birazdan xanımın vəziyyəti pisləşir və görün aparıcı nə deyir. Yox, indi düzələcək. Dünən də belə oldu, sonra düzəldi. Elə bil xarab televizor zaddır. Yandır söndür düzələcək. Hər şeydən bezən cin axırda verilişi tərk edir. İndi nə düşünürsünüz? Sizcə bu nə idi? Belə bir külək idi, bir şey idi, bir film idi. Baxdıq getdi.